Salam YouTube kanalımı izleyiciləri və gözəl insanlar. Deməli, sizə bugün bir dənə video çəkəcəm inşallah. Çox adam bu videonu istəyirdi, bu yuvalar haqqında bir məlumat istəyirdi. O haqda deyəcəm. Deməli, dostlar, yuvalar haqqında məlumat verəcəm sizə bu nə üçün yaxşıdır, nə üçün pis olduğunu. Məndə gördüyünüz kimi hamısı çoxu yuxarıdadır. Bir dənə aşağıda var, o da ki, bir quşum. Orayı pastayanın örgəçdiyi üçün orada qoyuram onları. Deməli dostlar, bu yuvalar haqqında məlumat verəcəm sizə ilk öncəliklə. Yadınızdadırsa burada balalar zaten paylaşmışdım. Balalar var deyə. Dənə düşən balalar. Baxın, məndə dedim ki, sizə krisa yiyir balaları, quşları. Ballarını yiyirdik. Baxın. Baxın, gəlmişəm evə indi işte. Görün, baxın, bala nə gündür. Baxın. Baxın. Yiyib bütün balaları. Mən əsəbləşmək neyim? Tərtəmiz 18-lük təmiz kolsabı qarabaşı idi. Kəmərik. Boynu kəmər alan qarabaşlardan. Yetdi bala. Bütün, demək olar ki, burada olan ballar çox. Bütün yedi apardı hamısını. Neyse, deməli sizə mən bu video haqqında, yuvalar haqqında. Gördüyünüz bu yuva 2002'dən məndə ilk göğərçin baxmağa başlayanda bu yuva olub məndə, amma belə döydü. Bir dənə otaqlı yuva idi. Tək 2 dənə göğərçin üçün olan yuva idi. İndi bunu mən 4 otaqlı eləmişim, kəsmişəm. Köhnə baba dedə qaydasından düzəltmişəm yuvaları. Bax, gördüyünüz kimi belədir. Yuvanın içi də xanələrdir, belədir. Otaqlarda kəsili-kəsili hər özünü yatmışam. Hər otaqda bir dənə kəsili-kəsili. Ondan sonra burada da belə həmçin kəsili-kəsilidir yuvalar. Baxın, burada sarımsaqdır, farmazindir, iynə, pastayan məndə olur. Burada həmçin altda yuvalar da elə kəsilidir. Baxın, bunlar da belədir. İndi sizə bu yuvalar haqqında deyəcəm. Bax, burada bu işlər ortaşıbdır. Yəqin ki, sabah bir sinə yumurtayar. Bax, burada ballar var idi, iki dənə dənə düşən baba. Baxın, burada tüklər durur. Bax, baxın, yiyibdir. Görürsünüz? Balları bütün yiyibdir. Bunlar da belə həmçin. Açıq qışda düzdür. Burada bal almaq biraz qəliz məsələdir. Bu, böyük olduğu üçün soyuq olur. Qışda burada bal almaq çətin olur. Qışda qapalı yer olmağa yaxşıdır. İsti bal alma. Yayda, amma burada bal almaq çox yaxşıdır. Çünki niyə görə deyirəm? Çox adamın qışlarında... Yayda bala alır, çiçək çıxır boğazına, nə bilim, ur çıxır, çox 100 min kişiyle çıxır. Yani həmin onlar kapalı yer olduğu için, açıq yer olanda bala tam yaxşı böyüyür. Həm de inkişaf olur, ballar zatda qəşək olur, yani sağlam böyüyür. Mən de ona göre burada belə açıq olur. Mən buradan elə çox bala almıram, ama qışda da alıram ne de olsa. Əsas balanı orada alıram. Yayda burada çox bala alıram. Bura böyükdür, burada quşlarda baxmağa çoxdur. Yayda burada alıram yani. Burada ya bala ölmür yayda ya bax və yaxud ki boğazında çiçək miçək çıxmır. Düz indi çiçəkdir boğazında, o peynirləmə deyilən şey, o çıxmağı o yemdən də asılıdır. Nə bilim belə isti havasızlıqdan da asılıdır. Quşlar hava almayanda, bala hava almayanda sizdə nə çox yerlərdə indi şəhərlərdə qapalı yerdir. Heç yerdə çıxamır quş. Ancaq yedirirsiniz, dən verirsiniz. Bala çıxır. Ya boğazında perinləmə çıxır, çiçək çıxır, ya da ki balayı nasıl olur, ölür, immuniteti zəif olur. Çünki açıq yer olmalıdır. Ya elə baxırsınızsa, onda avtomatik quşları çölə bıraxmalısınız. Bıraxın ki, qoyun daş qum yesinlər, balanı immunitetini artırsınlar. Məndə də ki, belədir, baxın. Yuvaların hamısı xanə kimidir. Burada yani yayda inşallah indən sonra bala alan balların heç... Belə necə deyim, ya çiçək, ya bir şey, heç nə olmayacaq ballarda. Allahın izni ilə. İnşallah sizə videoda şey eləyəcəm, balları paylaşacağım. Deməli, quşlardakı, baxın, hamısı buradadır. Hamısı deyəndə bir qismi, bir 20 dənəsi buradadır, yumurtaya döyür çoxusu. Əbrəclərim yumurtaya döyür. Bu əbrəclərim yumurtaya döyür. Gördüyünüz gibi quşların hepsi buradadır. Yani ki burada quş ölme ihtimali yoxdur. Size bir şey de göstereceğim. Burada benim de burada salıram.
bal şeyleri, kuşları çuta salmak için güzel yer düzeltmişler. Bir tane büyüktü. Bura bir 10-15 tane kuş gelir yani. Hemsin burada. Buranı temizleyelim, dermanlayalım. Burada kuşlar sağlarım bir 10-15 tane gelir. Ama çuta vurmak için düzeltmişim buranı. Çuta vuran kuşları. Yani videolarınız, yuvalarınız böyle olsa daha məsləhət dedi, böyle haneli. Hem bala çıxa bilməsin, hem de ki yaxşı bala alın. Qabağına çalışın, böyle bir şey örtülü bir şey vurun ki düşməsin yerə bala. Bala yerə düşünün, quşlar döyür. Təşəkkür edirəm, video bura qədərdi. Kanalıma abunə olun, dəstək olun, sizdən xahişim odur ki, inşallah gözəl videolar gələcək.